Ben döyüşçü kardeşlerimize müracaat etmek istedim. Oğlum Guliyev Ekber Neftçala rayon bankomatından sentyabrın 21'i cepheye çağrılıb. 702 3. tabur 8. bölük brigadasında Füzuli istiqamətində məndə olan məlumata görə. Bir neçə gün öncə kanalımız vasitəsilə vətən müharibəsində itkin düşmüş, oğlunu axtaran atanın müraciətini efirə vermişdik. Müraciətdən sonra Neftçala rayonundan olan Quliyev Əkbərin erməni əsirliyində olması barədə iddialar kanalımıza göndərilib. Elçin qardaş, salam əleyküm, necə sınavlar, ne yox? Elçin qardaş, bir dənə ata müraciət edib, ağlayır, dedi ki, 4 aydır Neftçalalı, 4 aydır oğlumun nə şəhid xəbəri var, nə də ki bir şey. İndi baxırıq ermənilərdə tutublar ermənilər əsirdir də. Onun işdə paylaşılıb. Bunu şey elə bilər, ataya çatdıra bilər ki, ya, uşağı tapılıb. Ümid edirik ki, məlumatlar doğrudur və tezliklə əsgərimiz öz vətəninə geri dönəcək. Sonra isə itkinlər siyahısında xəbər verilib.